الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، قف سورسي 39-40 آيالر. الله تعالى buyurur: فاصبر على ما يقولون وسبح بحمد ربك قبل طلوع الشمس وقبل الغروب. Artık onların dediklerine, batil sözlerine sabret. Gün doğmamıştan evvel, batmamıştan evvel Rabbini təqdis edip şəninə təriflərdi. وَمِنَ اللَّيْلِ فَسَبِّحْهُ وَأَدْبَارَ السُّجُودِ. Gecenin bir vaxtında və səcdələrdən sonra da onu şükürlə, səna ilə, şükür səna ilə təqdis et. İbn-i Kəsir rahimehullah buyurur ki, وَقَوْلُهُ عَزَّ وَجَلَّ. Allah Teala'nın sözü: فَاصْبِرْ عَلَى مَا يَقُولُونَ. Onların dediklərinə səbr et. Yəni, əl-mükəzzibin, yəni təkzib edənlərin, yalan sayanların dediklərinə səbr et. İsbir aleyhim vəhcuruhum həcran cəmilə. Onlara səbr et və onları gözəl şəkildə tərk et. Və səbbih bihamdi rabbikə qablə tulu'iş şəmsi və qabləl qurub. Gün doğmamışdan əvvəl, batmamışdan əvvəl Rəbbini təqdis edib şəninə təriflərdi. Rəbbini təsbih et, həmd ilə təsbih et. Və kənəti s-salatu əl-məfrudatu qabləl isra'i thinteyni, qablə tulu'i şəmsi fi vaqtil fəcri və qabləl qurub fi vaqtil asr. Fərz namaz isradan əvvəl, yəni İsra gecəsində 5 namaz fərz olunmazdan əvvəl fərz namazlar 2 idi. Gün doğmazdan əvvəl fəcr vaxtında və bir də gün batmazdan əvvəl əsr vaxtında idi. Və qiyamul leyli kana vacibən alə-nəbi sallallahu aleyhi və səlləm və alə ümmətihi havlən thumma nusixa fi haqqil ümməti vücubu. Gecə namazı isə Peyğəmbər sallallahu aleyhi və səlləmə və ümmətinə bir il vacib idi. Sonra gecə namazı ümməti haqqında onun vacibliyi nəsx olundu, hökmü aradan qalxdı. Fümmə bə'də zəlikə nəsəxəllahu tə'alə ذَٰلِكَ كُلَّهُ لَيْلَةَ الْإِسْرَائِ بِخَمْسِ صَلَوَاتٍ. Və bundan sonra isə Allah Teala hamısını nəsx etdi, yəni İsra gecəsində 5 namazı fərz etməklə əvvəlkilərin hökmünü aradan qaldırdı. وَلَكِنْ مِنْهُنَّ صَلَاتُ الصُّبْحِ وَالْعَصْرِ. Yenə 5 namazın içərisində fəcr və əsr namazları vardır. Fəhumə qablə tulu'uş şəmsi və qabləl qurub. Və bunların ikisi də gün doğmazdan və gün batmazdan əvvəldir. Və qad rəval İmam Əhməd ən Cərir ibn Əbdilləh radiyallahu anhümə qal. İmam Əhməd Cərir ibn Əbdilləh radiyallahu anhümədən rəvayət edərək deyir ki, Künnə cülusən indən nəbiyyə sallallahu aleyhi və səlləm فنظر الى القمر ليله البدر. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturmuşduq. O Bədir gecəsində aya baxdı. Bədirlənmiş aya baxır və deyir ki: "Əmə innakum satu'radun ala rabbikum fatarawnahu kama tarawna hadha al-qamar la tudammun fi فَاِنْ اِسْتَطَعْتُمْ اَنْ لَا تُغْلَبُوا عَلَى صَلَاتٍ قَبْلَ طُلُوعِ الشَّمْسِ وَقَبْلَ غُرُوبِهَا فَفْعَلُوا. Siz Rabbinize ərz olunacaqsınız və bu ayı gördüyünüz kimi Rabbinizi görəcəksiniz
və onu görməkdə heç bir çətinlik çəkməyəcəksiniz. Necə ki, insanlar aya baxdıqları zaman çətinlik çəkmədən hər bir insan ayı gördüyü kimi qiyamət günü müminlər də Rəbbini görəcəkdir. Fəin istata'tum əllə tuğləbu. Əgər gün batmazdan əvvəl və gün doğmazdan əvvəl namazları qaçırmadan yerinə yetirə bilirsinizsə, bunu edin. Sümmə qara'a, sonra bu ayəni oxudu. Və səbbih bihamdi rabbika qablə tulu'u şəmsi və qabləl qurub. Gün doğmazdan əvvəl və gün batmazdan əvvəl Rəbbini həmd ilə təsbih et. Hədisi Buxari və Müslüm rəvayət etmişlər. Əl-əmru bit-təsbihi bə'də salavat. Və sonra Mübarəkur Rahimullah ünvan açaraq buyurur ki, namazlardan sonra təsbihin əmr olunması. Və qavluhu tə'alə və minəl-leyli fəsəbbihhu. Ey fəsalli ləhu kə qavlihi və minəl-leyli fətəhəccəd bihi nafilətən ləkə əsən yəbəthəkə rabbukə məqamən məhmudə. İbn Kəsir Rahimullah buyurur ki, Allah Teala'nın sözü və minəl-leyli fəsəbbihu, gecənin bir vaxtında namaz qıl. Fəsəbbihu, Rəbbini təsbih et, yəni fəsalli ləhu, onun üçün namaz qıl. Necə ki, İsra surəsi 79-cu ayədə Allah Teala buyurur, gecənin bir vaxtı durub ancaq sənə xas olan əlavə təhəccüd namazı qıl. Ola bilsin ki, Rəbbin səni qiyamət günü hamı tərəfindən bəyənilib təriflənən bir məqama göndərsin. Və ədbəra sucud və səcdələrdən sonra da. Və ədbər qalə İbn Əbi Nəci ən Mücəd ən İbn Əbbas radiyallahu anhümə huvə təsbihu bə'də salə. Və bu söz isə İbn Əbbas radiyallahu anhümədən gəlir ki, namazdan sonra olan təsbih də Allahın zikr olunmasıdır. Namazdan sonra olan zikirlərdir. Və yüəyyidu hədə mə thəbətə fiz sahihəyni ən Əbi Hureyrat radiyallahu anhü ənəhu qal. Və bunu da dəstəkləyən Buxar Müslümdə gələn hədistir. Əbu Hüreyrə radiyallahu anhu ilə sabit olmuşdur ki, o belə buyurur. Cəə fuqara'ul mühacirin fəqalu ya Rasulallah, fəqir mühacirlər, yəni mühacirlərdən yoxsul olanlar, kasıb olanlar Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gələrək deyirlər ki, ya Rasulallah, zəhəbə əhlüd-düthuri bid-daracatil-ulə və nə'imul-muqim. Yəni imkanlılar, zəngin insanlar yüksək dərəcələri və əbədi nemətləri qazandılar. Və qalə Nəbiyyü sallallahu aleyhi və səlləm, o mədək və soruşur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, nə olub, nədir o? Qalü yusallunə kəmə nusalli. Onlar deyirlər ki, onlar bizim qıldığımız namaz kimi onlar da qılırlar. Yəni, bizim namaz qıldığımız kimi onlar da namaz qılırlar. Və yasumunə kəmə nasum. Bizim oruç tutduğumuz kimi onlar da oruç tuturlar. Və yətəsaddaqunə və lənə təsaddaq. Və onlar isə sədəqə verir, biz sədəqə verə bilmirik. Və yətiqunə və lənə nü'tiq. Onlar qul azad edirlər, biz isə etmirik. Qalə sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əfələ uəllimukum şeyən idə fəaltumuhu səbəqtum mən bə'dəkum. Sizə elə bir şey öyrədimmi ki, onu etdiyiniz zaman sizdən sonrakıları qabaqlayasınız. Və la yekunu ahadun afdal minkum illa men faala misla ma faaltum. Və sizdən daha əfzəli olmasın yalnız sizin kimi edəndən başqa. Tusabbihuna və tuhamiduna və tukabbiruna dubura kulli salatin 33. Yəni hər namazın ardında, sonunda 33 dəfə subhanallah, 33 dəfə elhamdülillah və 33 dəfə Allahu Əkbər deyirsiniz. Qalə fəqalu ya Rasulallah və onlar deyirlər ki, ya Rasulallah, səmiə ixvanuna əhlül ənvali bimə fəalnə fəfəalu mithlə. Və bizim o zəngin qardaşlarımız bunu eşitdilər. Onlar da bizim kimi bu zikirləri etməyə başladılar. Fəqalə sallallahu aleyhi və səlləm və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, zəlikə fadlullah yu'tihi mən yəşə. Bu Allahın lütfüdür, bunu istədiyinə bəxş edir. Və ikinci görüş isə bu ayədə nəzərdə tutulan və ədbəra sucud səcdələrin sonunda
Huma rak'atani ba'dal ba'dal maghrib, yəni bu məğrib namazından sonra olan 2 rəkatdır. Və ruviyə zəlikə an Umar və Ali və İbnihil Həsən və İbn Abbas və Abu Hüreyrə və Abu Umamə radiyallahu anhu və bihi yəqul Mücahid və İkrimə və Şəbi və Nəxai və Həsən və Qatadə və qeyruhum. Yəni bu görüşdə olanda yuxarıda adları zikr olunandır. Yəni onlara görə o ədbərə sucud ayəsinin mənası yəni məğrib namazından sonra olan 2 rəkatdır. Bununla kifayətlənir. Allah Teala işte faydalanlardan istəyir. Və sallallahu aleyhi ve sellem Muhammed ve alə aleyhi ve sahbihi ve sellem.